Azərbaycan Səhiyyə Nazirliyinin təşkilatçılığında Şamaxı Mərkəz Rayon Xəstəxanasında media tur təşkil olunub. Xəstəxananın həkim və tibb bacıları ilə bərabər bir sıra media qurumlarının iştirak etdiyi turun əsas məqsədi Şamaxı səhiyyəsində olan hazırki vəziyyətin və inkişafın analizi olub. Media turun iştirakçıları xəstəxanada olan yeni avadanlıqlarla tanış olub, müayinə otaqlarına baxıblar. Həmçinin təcili təxirə salınmaz tibbi yardım şöbəsinə baxış keçirən media qurumları burada müasir tibbi texnikanın olmasını təqdirə layiq hesab ediblər. Lakin çatışmayan cəhətlər də vurğulanıb. Hal-hazırda hakim çatmamazlığı problemi ilə üz-üzəyik. Yəni 48 nəfər 48 ştat həkim yeri, 99 ştat isə orta tibb işçi yeri boşdur.